Hər vaxtınız xeyir olsun. Efirdə mənəm Sənan Həsənoğlu. Bugün biz Cəlilabad rayonu icra hakimiyyətinin başçısı Namiq Zeynalovun bəzi qanunvericilik hərəkətləri ilə bağlı sizlərə bir informasiya paylaşmaq istəyirik. Bilirsiniz də Cəlilabadın bərəkətli torpaqları kənd təsərrüfatı məhsullarının əkilməsi üçün, biçilməsi üçün olduqca məhsuldar torpaqlar sayılır və burada fermerlər min bir əziyyətlə Azərbaycan bazarlarına, eləcə də Avropa bazarlarına, Rusiya bazarlarına yerli kənd təsərrüfatı məhsullarını becərərək çıxardılır. Son zamanlar isə Cənab Prezident İlham Əliyevin kənd təsərrüfatına diqqət qayğısı nəticəsində sahibkarlarda, fermerlərdə bir canlanma baş verir. Deməli, kartof əkən kəndlərdə fermerlər bugün Cəlilabad rayonunda sözün əsl mənasında icra hakimiyyəti başçısı Namiq Zeynalovun monopoliyasının əsarətin altındadırlar. Bəli, bəli, monopoliyasının. Necə? Görürsünüz də bu kadrlarda, bu kadrlar rayonun köhnə şərabçılıq zavodunun həyətində çəkilibdir. Bu şərabçılıq, deməli, zavodunun həyəti birbaşa sözün əsr mənasında Namiq Zeynalova xidmət edir. Necə indi onu da sizlər üçün açıqlayım. Bütün Rusiyadan, digər yerlərdən gələn yüksək tonlaşlı avtomobillər bura yığılır. Monopolist, icra başçısı bütün gələn maşınları bax bura yığır və buradan çıxmağa icazə vermir ki, məhsulu ancaq burada ala bilərsiniz, burada sata bilərsiniz. Özü də, qiymətləri də özü təyin edir. Azad bazar qiymətlərinin tənzimlənməsinin də qarşısını alır. Və sözün əsl mənasında monopoliyaya aldığı bu sahəni kartoşka biznesini əlində saxlayır. Ona bir çox havadarlıq edənlər də var. Bununla bağlı gələn sayımızda diqqətinizə məsələni çatdıracaq. Amma iş ondadır ki, bu işin başında təkcə icra hakimiyyətinin başçısı durmur. Cəlilabad rayon rejestr xidmətinin müdürü Qabil Xubalıyevin qardaşı Fuad birbaşa sözün əsl mənasında bu icra başçısının kartoşka monopoliyasını əlinə alan insanın əlinin altında işləyir və insanlara zulüm verir. Həm ora gələn nəqliyyat vasitələrindən haqq alınır, dasq alınır, ora girmək ayrıdır, orada gündəlik qalmaq ayrıdır və oradan çıxmağın da pulu ayrıdır. Mən buradan üzümü Cəlilabad rayon hüquq mühafizə orqanlarına tuturam, bu məsələni biraz araşdırın və çox istəyərdik ki, bu monopoliyanın qarşısının alınmasına birlikdə nail olaq. Bilirsiniz, Cənab Prezidentin tövsiyəsi ilə iş adamları üçün ölkəmizdə yaradılan bu inkişafının qarşısını almaq istəyən icra başçıları sözün əsl mənasında hədəfimizdir. Onlardan da biri Namiq Zeynalovdur. Və biz Cəlilabad məsələlərini daimə gündəlikdə saxlayacağıq. Təkcə bu məsələni deyil, digər məsələlər də var, gələn saylarımızda sizlərin diqqətinə çatdıracaq. Hələlik deyirəm, Allaha əmanət deyirəm sizlərə.